Ümumilli lider Heydər Əliyev xalqımızı ağır sınaqlardan uğurla çıxarıb, müasir Azərbaycanın etibarlı bünövrəsini yaradıb. Bu bünövrə üzərində qurulan müstəqil Azərbaycan dövləti regionun liderinə çevrilib. Bu fikir Yeni Azərbaycan Partiyası Kəlbəcər rayon təşkilatının Heydər Əliyevin milli dövlətçilik ideyaları mövzusunda keçirdiyi konferansın leitmotivini təşkil edib. Ulu öndərin xilaskarlıq missiyasından danışılıb, bütün sahələr üzrə dövlətimizin dirçəlişinin Heydər Əliyevin adıyla bağlı olduğu bildirilib. Tədbirin sonunda ümumilli liderin həyat və fəaliyyətindən bəhs edən video çarx nümayiş olunub. Rayonun ictimai-siyasi həyatında fərqlənən partiya fəallarına fəxri fərman, partiya sıralarına yeni qəbul olunanlara isə üzvlük vəsiqələri təqdim edilib. Xalqın böyük oğlu Heydər Əliyev üçün Azərbaycançılıq ideologiyasının əsaslarından biri milli mənəvi dəyərlərin, dilin,